Ve değerli dostlar, değerli izleyiciler, her birinizi yeni videoda salamlayıram. Ümid edirəm bugünkü video partlamaz. Yine az izlənsə də əsas olduğu insanların köməyinə çatacaq bir video olacaq. Az izlənsə niyə görə deyirəm? Çünki bu son postumda AES planını paylaşacağım mövzusu başlığı altında paylaşdım. Elə də çox bəyənən olmadı. Normaldır, bəlkə də mən bunu başqa qruplarda paylaşsaydım bir üstünlük olacaqdı. Əlbəttə ki, burada əsas məsələ kəmiyyət deyil. Yəni mən sırf kəmiyyətə baxmıram burada. 5 nəfər yararlanarsa onun özü də böyük bir şeydir. Və qruplarda falan mən AES planı paylaşan şəxslər görürəm. Bunlar təqdirə layiq bir şeydir və hər kəs öz planını paylaşır. Necə işlədim və s. və s. Amma onların üzərinə bəzi şeylər demək istərdim. Və əlbəttə ki, paylaşmaq çox gözəldir. Ümumiyyətlə, paylaşdıqca insan özü də necə deyim, mariflənə bilir. Və bu plan nə plan olacaq? Deməli, baxın. Mən 4 hissəni paylaşacağım sizlər üçün və demişdim ki, 3 səviyyəni əhatə edən bir plan hazırlayacağım. 3 səviyyə deyəndə nədir? Elementary Pre səviyyəsi, Intermediate səviyyəsi və Advanced səviyyəsi üzərində. Amma belə bir sual yaranır ki, tələbələr həmişə beynində belə sual var ki, bəs biz Elementary səviyyəsindən necə hazırlaşa bilərik ailəsə? Bu gülünc deyil. Gülünc deyil, yəni bunun narahat olmayın. Sadəcə, məsələn, məndə tələbələr olur ki, mənim səhifəmi izləyənə görə bilər ki, mən ancaq 7-5 paylaşan bir insan deyiləm. 7-5-lərim çox olmuyor. Neye göre çok olmuyor? Çünkü ben yüksek seviyede talebeler götürmüyorum. Hem şey götürdüğüm talebeler aşağı seviyeden olur. Çünkü aşağı seviyeden bir talebe hazırlayıp vermek özü büyük bir gurur vericidir. Yani tanıyanlar bilir ki, yani sırf olarak aşağı seviyeden gözel nesler yığabilmişim. Mesela element seviyesinden talebe gelir ki, mənə təcili 6 bal lazım, mesela 5 bal lazımdır. Yani intensiv bir programla yığabilmişim. Elbette ki, yığabilmediklerimiz de olur. Yani sırf 100% nəticə verdim diye bir şey yoxdur. Kim desə ki, mənim tələbələrim hamısı 100% nəticə verir. Şey atın geçsin, boş-boş şeyler de hamısı. Neyse, o haqda mən çox danışmaq istəməzdim. Sadəcə bu dəfə nə haqda danışacağım. Yani siz aşağı səviyyəsiz 6-5 yığmaq istəyirsiniz. Məsləhətim nədir? Mənim pre-IELTS planı videolar. Onu aşağı yerləşdirəcəm yani. Gedib onu izləyirsiniz. O planı 20 gün ərzində eləyirsiniz. Sonra keçirsiniz bu plana. İndi gəldim bu plana. Baxın, bir aylık plan olacaq. Bir ay ərzində siz IELTS ilə bitirmiş olacaqsınız. Amma mən demirəm ki, bir aydan sonra bu planla gedin imtihan verin. Əlbəttə ki, imtihana getməmişdən əvvəl 4-5 dəfə sınaqlarda olun. Sınaq sizə hər şeyi sübut edir. Yəni həyat dərsi verir. Neyse, uzun uzadı başlamayayım, keçək əsas məsələlərə. Deməli, birinci yazı bölməsindən başlayacağım. İlk 15 gündə yazını bitirmək necə olacaq? Yazı bölməsi 15 dəstədən ibarətdir. Ümumiyyətlə, hər kəs bunu yaxşı bilir. Məsələn, task 1 və task 2 hissəsindən ibarətdir. Bunu deməyə ehtiyac yoxdur, artıq bilirsiniz. Və mən, belə deyim də, bu videonu tam izləyin. Çünki mən burada əsas şeyləri deyəcəm. Və aşağıda verəcəklərim isə buradan asılıdır. Yəni, burada deyəcəklərimi aşağıda da görəcəksiniz və hər şey sizə rahat olacaq. Və mən bəzi saytlar buraxacağım. Məsələn, writing bölməsi ilə bağlı body saytı var, IELTS body, IELTS Simon saytı var və digər yerlər var. Amma hamısını verməyəcəm. Çünki IELTS saytı bir də görürəm çoxlu kitablar paylaşılır. Bu normal bir şeydir. Amma ki, tələbələr o kitabların hamısını etməyə, yəni qadir deyil. Heç kim eləyə bilməz. Çünki siz IELTS bölməsi üçün 100 dənə kitab eləməyiniz faydasızdır. Bir dənə kitab eləyin, 2 dənə kitab eləyin, amma tam eləyin. Yəni, bu möhtəşəmdir. Məsələn, hər dəfə deyirlər ki, Cambridge kitabları çox süperdir. Cambridge kitablarını əslində süperdir. Amma Cambridge yox, başqa kitablardan da eləyib. Ümumiyyətlə də IELTS-in özündə yaxşı bal alan insanlar var. Neysə, başlayaq writing bölməsindən. Writing bölməsi nəyə əhatə eləyir? Baxaq. Deməli, 15 gün ərzində biz writingi bitirəcəyik və növbəti 15 gün isə sizin praktika bölümümüz olacaq. Məsələn, deyək ki, necə hazırlaşırsınız? Məsələn, birinci bilirsiniz ki, line graph bölməsindən başlayır. Məsələn, IELTS body saytına daxil olacaqsınız, line graph dərsini oxuyacaqsınız. Və burada bir neçə sayt buraxmağımın əsas səbəbi ondan ibarətdir ki, hər birində fərqli-fərqli nüanslara toxuna bilərlər. Məsələn, birinin izahatı sizə çatmaya bilər. Keçirsiniz, o birisi sayta baxırsınız və yaxud da bir dənə də YouTube kanalı buraxacaq, həmin YouTube kanalını işləyəcəksiniz. Deməli, baxdınız line graph bölməsinə, çox super və artıq strukturanı başa düşdünüz, necə yazılır, introductionlar necə verilir, overviewlar necə verilir, paragraf 1-lər, paragraf 2-lər necə verilir, artıq bu haqda məlumatınız olur. Və bir dənə sayt buraxacaq məsələlərə, oradan siz line graph bölməsini seçib, orada praktiki çalışma olacaq. Məsələn, bir praktiki çalışmanı eləyəcəksiniz. Amma praktiki çalışmanı eləməmişdən əvvəl həmin sample nümunəsini oxuyacaqsınız. Məsələn, eləyəcəyiniz line graphın sample nümunəsini oxuyun ki, o necə yazıbsa, siz də o formata uyğun yazın. Bugün line graphı elədiniz. Sabahçı gün keçirsiniz, task 2 bölümündən məsələn bir bölməni eləyirsiniz. Yenə də həminki qaydada. Daxil olacaqsınız, mən yerləşdirəcəm task 1 linkləri, task 2 linkləri hamısını yerləşdirəcəm. Məsələn, baxırsınız ki, Simon'ın izahı sizə çox da çatmadı. Kanal verəcəm, həmin kanalda baxacaqsınız. Normalda yəni bir neçə izahata baxın ki, tam olaraq beynə otursun. Yəni bir izahatdan getməyin, məsələ odur. Və həmçində yazını yazmamışdan əvvəl sample nümunə oxuyun. Əsasən task 2 bölümündə sample nümunə oxuyub mövzu üzərindən sözlər götürmək vacibdir.
vacibdir. Ona görə də mən bugün söz ehtiyatı da aşağıda yerləşdirib verəcəm sizlərə. Deməli 15 gün ərzində dediyim qaydada məsələn eləyəcəksiniz, amma belə bir sual yaranır. Bəs biz line grafı bugün elədik. Deyək ki, bugün başlayacaq. Sabah task bölümündən bir hissə, birisi gün table bölməsini eləyirsiniz. Bəs line grafı yaddan çıxmayacaq. Yaddan çıxacaq. Əlbəttə ki, çıxa bilər, çünki insan beyindir. Mən bir xarici dostum var idi, ingilis müəllimdir, Amerikada yaşayırdı o və hal-hazırda orada yaşayır, yəni xaricidir, Amerikandır və həmişə danışanda belə bir söz deyir ki, yəni tələbələrə deyir ki, təkrar eləyəndə gözünüzü təkrarlayın. Çünki məsələn mən YouTube kanalım var da indi. 5 il sonra mən YouTube kanalımı bağladım. Heç bir sosial hesablarda yoxam, sosial əlaqələrdə yoxam və 5 il sonra biriniz məni görəndə təxminən yazacaq gələcək ki, mən YouTube kanalım var idi. Və ümumiyyətlə sözlər deyilir ki, insan gözü ilə görürsə onlar yaddaşa yazılır. Və siz onları bir göz yayarı baxsanız, sizin yazda düşəcək. Ona görə də təkrar həmişə vacibdir. 15 gün bitdikdən sonra nə edəcəksiniz? Mən sizə IELTS-in bir PDF bir kitabını aşağı link kimi yerləşdirəcəm və həmin kitabı nə edəcəksiniz? Həm task-da, həm task-lı bölməsində mən bu haqqda videomda var idi. Təkrar bölümü ilə bağlı. Həmin hissədən təkrarları eləyəcəksiniz. Çox möhtəşəm bir şeydir. Həmin hissədən təkrarları necə eləyəcəksiniz? Məsələn, açacaqsınız orada ilk 40 səhifə təkrar bölməsidir. Qraflar necə yazılır? Ümumiyyətlə hansı söz lüğəti var? Hansılar var? Vəsər. İndi adını görürsünüz kitabın ekranında. Deməli bunu təkrarda istifadə edəcəksiniz. Siz də aşağıda bir 50-yə yaxın sample nümunələr var. Həmin sample nümunələri oxuyub başlayacaqsınız işləməyə. Yəni 15 gün, növbəti 15 gün təkrar etsə bu PDF materialı olacaq. Ümid edirəm writing hissəsi sizə aydındır. İndi isə keçmək istərdim speaking hissəsinə. Speaking hissəsi çox hadisələrdən biridir. Speaking qaydalarını əslində hər kəs çox yaxşı bilir. Bilməyənlər üçün mən bir link paylaşacağam. Burada yazıram qayda link. Amma yazmışdım əslində, yenə orada var bazada. Və 2 sayt var. 2 proqram var. Biri IELTS-in speaking proqramı, hər kəs yaxşı bilir, pullu proqramdır. Biri isə IELTS Pro saytıdır. Bu Çinlilərin saytıdır. Demək olar ki, suallar oradan düşür. Yəni normalda yəni deyirlər ki, dəyişik düşür. Yəni IELTS-i tədris elədiyimdən bəri mən dəyişik sualları çox da görməmişəm orada. Yəni tələbələr gedib imtahana vəsər. Demək olar oradan düşür. Yəni 100%. Amma bu proqram var, IELTS-in speaking proqramına bir proqram var, pullu proqramdır. Amma bunu bilmirəm nə dərəcədə kimsə necə başa düşəcək. Hətta bir dəfə IELTS-in Udemy-dən bir neçə mən pulsuz yerdən tapmışdım pullu saytlar, pullu dərslərin pulsuz variantını və bir neçə tələbə yazmışdı ki, bəs düzgün deyil, kimisə əziyyətini yerə vurmuş olsunuz. Əlbəttə ki, belə nöqtəyi nəzərdən düzdür ki, biz kimisə pullu hazırladığını pulsuz paylaşmağımız düzgün deyil. Amma bunu da nəzərə alın ki, həqiqətən imkansız o qədər tələbə var. Yəni mən görürəm də, yəni müəlliməm mənim qabağıma çox çıxır və müraciət edənlərdən də görürəm. Hətta tələbəyə məsələn bunu qiyməti deyirsən, ona 10 manat da endirim eləyəndə onu sevinir. Çünki həqiqətən də vəziyyətin pis olduğunu bilirik və bu proqramın pulsuz variantı məndə var. Kim istəsə mənə şəxsi də yazsın, mən nömrəmi verəcəm. Nömrə yazmayın mənə, xahiş edirəm. Çünki məndə proqram telefonda problem var. Nömrəni yazan kimi WhatsApp-da açmır. Mən öz nömrəmi verəcəm, kim istəsə həmin pullu proqram pulsuz variantını mən göndərəcəm WhatsApp-da. Nəysə, speaking çox rahatdır. Hər gün siz müəyyən bir vaxt ayıracaqsınız. 30 dəqiqə vaxt. Çox da eləməyə ehtiyac yoxdur. Deməli 30 dəqiqə nəyinizsiz? İlk 15 dəqiqədə özünüzü bir imtahan edirsiniz. Normalda sualları bir cavablandırırsınız, amma səsinizi yazmalısınız mütləq şəkildə. Və daha sonra isə ya da video baxın. Video çəkin. Video çəkmək daha yaxşıdır. Özünüzü necə aparırsınız? Çünki bal təkcə sizin danışığınıza yox, ümumi özünüzə də asılıdır. Yəni tələbə var ki, gözü oynayır o ambiyan, əl hərəkətləri müəyyən qədər ekzamenlərə pis təsirat bağışlayır. Yəni ona görə ekzamenlərdən çox yaxşıdır. Yəni çalışın biraz normal aparaq özünüzü. İlk 15 dəqiqədə imtahan elədiniz. Növbəti 15 dəqiqə nədir? Öz səhvlərinizi görmək istəyinizdir. Yəni öz səhvlərinizi görməlisiniz. Baxın, mən burada bu qrammatik haqqında danışmıram. Səbəb niyə görədir? Çünki mən pre-IELTS planında hansı speaking və writing-ə hansı planlar lazım, hansı qrammatik qaydalar lazımdır, mən hamısını vermişəm. Ona görə də məsləhətim odur ki, gedib o videonu da yenidən izləməlisiniz mütləq şəkildə. Yəni IELTS-in speaking bölümündən çox danışmaq istəməzdim. Birinci üç partdan ibarətdir. Birinci, ikinci, üçüncü part və üçüncü part biraz çətindir. İkinci part isə bir dəqiqə vaxt hazırlaşmağı verir və ona necə hazırlaşmaq lazımdır. Mənim o videom da var. Onu da atacam ora, onu da izləyərsiniz. Qoy yazın bura qalsın. Videomu izləməyinizi məsləhət edirəm və necə hazırlaşacaqsınız, onu mən videoda çəkib vermişəm. Bu nəyəsə getdi? Listening bölməsi. Listening bölməsi ilə bağlı bir çox qaydalar var. Bir dəqiq, listening bölməsinə başlamamışdan əvvəl mən speaking qaydası bir dənə də deyim. Speaking qaydası inkişaf etdirmək üçün siz mütləq şəkildə hər gün danışmalısınız, o başqa məsələ. Və verəcəyim bu proqram yoxdur, bu IELTS-in danışıq proqramıdır.
Mövzuların sözleri var, ideyalar var və müəyyən sample cavablar var. Mütləq şəkildə onlara da baxın. Və əgər ideyanız yoxdursa, ideyanı möhkəmləndirmək üçün bir neçə video atacam ora. Yəni, həmin videolarda izləyə bilərsiniz. Okay. Və ən əsası məsləhətim odur ki, speaking-ə başlamamışdan əvvəlcə mövzu ideyanız yoxdursa, ona aid müəyyən sample nümunələr oxuyun. Listening bölməsi ən çox sevdiyim bölmələrdən biri də əslində, amma ki, yəni bu bölmənin inkişafı üçün siz ancaq praktik eləməlisiniz. Əlbəttə ki, praktik eləyən zaman siz səhvlərinizi görməlisiniz. Məsləhətim odur ki, listening elədikdən sonra arxasından olan transkripti açıb onu oxumanız daha məsləhətdir. Və hətta elədikdən sonra bir dəfə listeningi qoşursunuz, transkripti oxuya-oxuya həm də dinləyirsiniz. Mütləq şəkildə. Və biz hardan eləyə bilərik? Əlbəttə ki, Cambridge kitablarından eləyə bilərik. Mən də Cambridge kitablarını mən burada indi vurğulayacağam. Writing bölməsində vurğulamadım. Writing bölməsinin özündə də məsələn Cambridge kitablarının writing praktikə çalışmaları var, praktikə çalışmaları var. Həmin praktikə çalışmalarda məsələn line graph işləyirsiniz, line graphı tapın, oradan işləyin. Yəni o da olar. Və ümumiyyətlə belə deyim də mən sizlərə listening bölməsi. Listening bölməsində sizin əsas nöqteyi nəzər eləyəcəyiniz bir şey var ki, səhvləriniz üzərində çoxlu işləmək. Mətə səhvlər üzərində necə işləyə bilərsiniz? Birinci dediyim transkript bölmə asmanın, ikinci isə listening bölməsi ilə bağlı bir sayt var idi ki, hansı ki orada necə işləmək qaydasını göstərdi. Mən o saytı da, sayt deyəndə YouTube kanalıdır. Mən o YouTube kanalı da paylaşacağam sizlərə. Amma ki, listening bölməsi ilə bağlı ən qədər test olan bir neçə mənbə paylaşacağam sizlərə. Mütləq şəkildə həmin mənbələrə daxil ola biləcəksiniz. Listening bölməsi haqqında çox danışmaq istəmirəm. Ən çox sevdiyim bölmə reading bölməsi. Reading bölməsi eləmək üçün mənim sizə 3 əsas deyəcəyim bir şey var. Bir PDF material paylaşacağam. Həmin PDF materialda reading bölməsinə aid strategiyaları verir və sonra praktiki çalışma verir. Həmçinin dizi paylaşacağam. Keçən dəfə paylaşmışdım. Bir də kanal vardı ki, həmin kanalda ümumiyyətlə izahatlı şəkildə, səs yazma yoxdur, sadəcə mahnı şəklində də, amma əsas punktları sarı rəngə yəni hala salıb verir ki, məsələn, keywordləri belə seçə bilərsiniz, nə bilim, strategiya belə olar və s. və s. və s. Amma reading üçün mənim sizə deyəcəyim bir neçə də əsas nüans var. Həmçə tələbələr mənə deyir ki, məsələn, bizə deyirlər ki, reading işləməklə qalxan bir şeydir. Hə, düzdür. Amma sizin məsləhətim nədir? Readingdə mən tələbələrdə iki əsas problemi görəm. Bir, strategiya problemi. İki, diqqətsizlik problemi. Məsələn, məndə tələbələr var ki, indi özləri də baxır video. Strategiya verirəm. Okey, əla. Amma 26 ünitdən qalxmır. Səbəb nədir? Burada diqqətsizlik problemidir. Diqqətsiz 26 ünitdən qalxmamaq deyəndə bəzən tələbələr elə bilir ki, burada söz ehtiyatı zəifdir və s. və s. Xeyr, elə bir şey yoxdur ümumiyyətlə. Söz ehtiyatını bura qalxmağınız normaldır. Amma ki, söz ehtiyatı yüksək olub, 20-dən yuxarı qalxmayan tələbələr də tanıyıram. Yəni, burada strategiya problemi var əslində. Bir də diqqətsizlik. Məsələn, tələbə olur ki, həqiqətən mənim yadımdadır. Yəni, tələbəm olmayıb, sadəcə biraz işləmişik ondan. Məsələn, çox gözəl səviyyə var idi, dil səviyyəsi. Amma ki, diqqətsizlik problemi onu 25-26-dan yuxarı, 30-dan yuxarı qaldırmırdı. Yəni, o problemdir. Ümumiyyətlə, siz strategiya çox bilə bilərsiniz. Amma strategiyanı çox bilmək, o demək deyil ki, siz 100% şəkildə bunu yazacaqsınız. Xeyr. Strategiya üstəgəl diqqət problemini həll eləsəz, reading çox rahatdır. Və strategiyalar dolu. Əsas 3 hissəni isə mən aşağı yerləşdirəcəm. Və heç yerdə olmayan strategiyaları orada görəcəksiniz. Əmin ola bilərsiniz. Növbəti isə, ən əsas deyəcəyim isə, bildiyimiz söz ehtiyatıdır. Söz ehtiyatı. Ümumiyyətlə, mən həmişə belə bir şey deyirəm. Reading eləyən zaman, readingi bitirdikdən sonra readingdə olan mətnlər yoxdur. Həmin mətnlərin sözlərini çıxarmanız vacibdir. Çünki həmin mətnlər akademik mətnlərdir. Və oradakı sözləri əgər siz writingdə istifadə edib, düzgün qaydada verə bilsəz, sizin söz ehtiyatı yoxlamanızda bağlı çox yüksək olacaq. Yəni, ümumiyyətlə, readingdən çıxma sözlər. Bəlkə də bunu çoxlarınız elə biləcək, kimləsə götürəm belə-belə. Gedib xarici müəllimlərin videolarına baxsanız, onlar bəlkə də 10 ildir bu şeylər deyirlər ki, sözü ehtiyatını IELTS-in reading mətnlərini öyrənir. Yəni, birinci qayda bu. Reading mətnlərindən öyrənmək. İkinci qayda, Ramazani var, nə bilim, essential olan bir lüğət var. Çox lüğətlər var. Yəni, adları dəqiq yadımda deyil. Çünki adları yadda saxlaya bilmirəm. Həmin lüğətləri mən aşağı yerləşdirəcəm. Yəni, orada bir çox IELTS-i əhatə eləyən lüğətlər var, tərcüməli, tərcüməsiz. Mən həmənlikləri aşağı yerləşdirəcəm. Amma ən birinci məsləhətim nədir? Pre-IELTS videosunda mən speaking üçün və pre-writing üçün bəzi lüğət olan linklər paylaşmışdım. Əgər onu bitirməmsinizsə, bu lüğətlərə başlamanızı heç cür məsləhət eləmirəm. Normalda speaking üçün mən ən məsləhətli eləyəcəyim bir saytı var. Həmin saytı yerləşdirəcəm, amma bu proqramlar dedim, burada bir dənə proqram dedim, IELTS-in speaking proqramı.
həmin proqramı əgər siz yükləyəsəz, mənə yazsaz, mən versəm, oradakı speaking sözlərini, yəni öyrənib speakingdə istifadə edib yaxşı rahat bal ala bilərsiniz. Yəni 7.5 bal ala bilərsiniz. Normal səlis danışmaqla, müəyyən qaydalara əməl etməklə ala bilərsiniz. Amma yazı üçün və readingdə söz ehtiyatında problemin yaşamaması üçün bir neçə lüğət var. Həmin lüğətləri öyrənməniz vacibdir. Və həmin lüğətləri mən vacib başlığı altında mən yerləşdirəcəm aşağı. Və siz də orada rahat şəkildə götürəcəksiniz. Yəni ümumi olaraq mən IELTS planı bu formatda tərtib etmişəm. Və bir ay ərzində, 3 ay, 4 ay IELTS-ə vaxt ayırmaq əvəzinə intensiv olaraq götürün. 15 günə writing bitirin, sonra 15 gün ərzində praktik edin. Əlbəttə ki, sizə bir ay bəs eləmədi, növbəti 15 gün götürün. Yəni bu sizdən asılıdır. Sadəcə mən ümumi planı verirəm. Speaking qaydası eyni. Əsas mənim IELTS-in özündə fokus olduğum nöqtə yazı və reading bölməsi. Çünki bu iki bölmə əslində biraz gec qalxandı. Amma qalxanda da çox gözəl qalxır və çox gözəl bal almaq olur. Listening və speaking isə bildiyimiz çoxlu praktikadan asılıdır. Listening praktika elədikdən işləmək olur. Amma listeningin də bildiyimiz kimi 3-cü və 4-cü sekundlarında biraz tələbələr problem yaşayır, biraz yox, bəzən çox problemlər yaşayırlar. Bu da onların diqqətsizliyindən və həmsində az praktika eləmələrinə irəli gəlir. Məsələn, mən readingdə tələbə tanıyıram ki, indi videonu izləyir, ad çəkməyəcəm. Oturur, məsələn, necə deyim, doğru, yanlış, true false-lara aid bir not given-lara aid test edir. Oturur, ancaq true atır hamısına. Yəni, o normalda düzgün deyil axı. Çünki, yəni, sən onu analiz eləməsən, onu başa düşə bilməyəcəksən. Ümumiyyətlə, əsas məsələ readingdə analiz eləməkdir. Və səhvlərinizi görüb keçməyin. Ümumiyyətlə, mən sizlərə readingdə izahatlı bir sayt verəcəm. Mini IELTS saytıdır. Hər biriniz yaxşı bilir. Həmin məsələn, deyək ki, testi elədiniz Cambridge-dən. Oturun, mini IELTS saytından səhvlərinizə baxın. Həmin testi yazın, adını mini IELTS-ə çıxacaq. Həmin testin izahatlarına baxın, görün nədir, nə deyil. Yəni, ona uyğun rahat şəkildə öz səhvlərinizi tapa biləcəksiniz. Yəni, ümumi olaraq IELTS planı budur və burada dediklərimi mən aşağı yerləşdirəcəm. Ümid edirəm, bilmirəm, 100 nəfər, 200 nəfər bəyənəcək yoxsa yox, əsas odur 5-6 nəfər də bəyənəcək, özü böyük bir şeydir. Uğurlar, növbəti videolarda görüşərik, sağ olun.